başladım. Biz birinci bir adamda kalırdık. Sonra bu məktəbə, orada biraz təhsillər çatma olduğuna görə bura gəldik və gəldiyimiz məndə sanki neçə illərdə bu məktəbdə uşaqlar təhsil alır. O cür nə istəyir münasibət, uşaqlara dərin müəllimlər, olsun şagirdlər, elə bir dərin istəyir münasibət göstərdiniz ki, sanki biz neçə illərdə burada qalmışıq, burada uşaqlar məktəbə gedir. Bununla bağlı sizi tüm hamımızın təşkilatçılarını, şəhid anılarından birincisi baş əyirəm və buna görə də hamımıza təşəkkür edirəm. Çox sağ olun, bizi böyle karşıladınız.